Böyle alıcılar yemiş sarıdan körlük çekmeyecekler. Yığım aparan masallı fermerler məhsulun kifayet kadar bol hem de keyfiyyatlı olduğunu deyirlər. Onları narahat edense məhsullarını ucuz qiymete satmalarıdır. Hazırda daxili bazara çıxarılan məhsulun çoxluğu səbəbindən qiymetler ötən illə müqayisədə 2 dəfə aşağıdır. 20 köpüge de yemişin kilo olar. Fevraldan eziyet çekinen. Onun kulenkası var, onun teli var, onun suyu var, onun motorunun benzini var. Benim malım sahede kalıp. Yani kömek istiyorum ki bunlar satılsın. Her il satırdı baha kıymete, bu iller ucuz olup malımız. Alan yoktu. Evvel sattık 60 köpüge, 70 köpüge, 80 köpüge. Rayonda bostançılığın əsas təsarifat sahəsi olduğu Xırmandalı ərazi vahidliyinin icra rəsmisi fermerlərin narahatlığını haqlı sayır. Onun fikrincə, fermerin əsas işi məhsulun satışı yox, istehsalı olmalıdır. Kənd Təsərrüfatı Nazirliyi səviyyəsində yerlərdə tədarik məntəqələri açılmalıdır. Onlar fermerlərlə bərabər işləməlidir. Fermerlər satmaq sarıdan körlük çəkməməlidir. Ən birincisi budur. Masalı rayon kənd təsərrüfatı idarəsinin rəisi Seymur Nuriyev bildirdi ki, ayrı-ayrı sahibkarlardan yerlərdə tədarik məntəqələri açılması ilə bağlı təşəbbüslər olsa, qurum tərəfindən dəstəklənəcək. Bildirək ki, masalda 500 hektar yemiş sahəsinin 300 hektarı Xırmandalı ərazi vahidliyinin payına düşür.